Səudiyyə Ərəbistanının Məkkə şəhərində yağış şiddətli yağış və tufan Kəbədə ibadət edən müsəlmanlar üçün çətin anlar yaşadıb. Müsəlmanların əksəriyyəti əlverişsiz hava şəraitindən baxmayaraq ibadətlərini davam etdiriblər. Məkkə mülki müdafiə müdürlüyü xalqı pis hava şəraiti ilə bağlı xəbərdarlıq edib və onları diqqətli olmağa səsləyib. Təbii fəlakətlə əlaqədar meydana gələ biləcək mənfi təsirlərə qarşı tədbirlərin artırıldığı qeyd olunub.